Oui, je vous Selamlar. écoute. Buyurun, Je buyurun. vous laisse la parole. Donc, vous pleurez Sözü size toujours. veririm. Siz her zaman Déjà, apercevez ça quand vous parlez sur notre bizim leader milli national, Heydar liderimiz Aliyev. barisinde Je her vous laisse zaman la danışanda parole gözleriniz qui yaşla dolur. Heydar Aliyev pour le peuple d'Azerbaïdjan Azerbaycan et halkı pour la için Heydar politique Aliyev kimdir? internationale Ve aussi. beynəlxalq Oui. səviyyədə yani onun rolu nədən ibarətdir? J'ai rencontré l'ambassadeur Heydar Aliyev pour la première Cənab fois Heydər à Əliyevi ilk Nakhchivan dəfə mən Naxçıvanda onunla en görüşmüşəm. 1992. 1992-ci il idi. J'avais été déjà très impressionné O zaman par sa heyrətlənmişdir statue, par həqiqətən. sa réputation Onun reputasiyası, onun et adı sanı pendant toutes les années que j'ai passées en eşitmişdim. Azerbaïdjan, Azərbaycanda keçirdiğim bütün illər ərzində nous avons eu des bizim rapports onunla de confiance inama əsaslanan et əlaqələrimiz aujourd'hui vardı və bu gün də biz onun commémorons son 101e yüz bir anniversaire de illiğini, naissance. doğumundan keçen Je yüz bir voudrais dire illiğini combien qeyd edirik. Heydar Aliyev a joué un rôle important Heydər dans les relations entre l'Azerbaïdjan et la Azərbaycanla France. Fransa əlaqələrində nə qədər böyük rol oynadığını vurğulamaq istərdim Les mən. relations avec la France Fransa n'étaient ilə pas bonnes əlaqələr du temps de yaxşı son deyildi. prédécesseur. Ondan önceki Et prezident dövründə Heydar gözəl deyildi bu Aliyev avait əlaqələr compris və Heydər Əliyev bunu başa que düşdü. en Başa France düşdü il y avait ki, une communauté armenienne qu'il Fransada fallait erməni icması essayer var de və bu erməni trouver icması une issue, bu un icma ilə compromis bağlı bir həll et yolu tapmaq lazımdır, bir qui kompromisə pouvait gəlmək donc lazımdır. aller voir en France ce qui se passait. Və gedib Fransada Et olanları özü görmək Heydar istədim. Aliyev était très avait misé sur les relations avec la Cənab France Heydər Əliyev Fransa ile əlaqələrə Monsieur çok l'ambassadeur, tout güvenildi. ce qui Cənab s'est Səfir, passé devant vos yeux, comment il a her şey sauvé sizin l'Azerbaïdjan? sizin gözünüzün karşısında baş verir. Nous voulons Azərbaycanı necə écouter xilas etdi? une Bununla bağlı réponse de votre sizin langue. fikirlerinizi bilmek isterdim. Comment il a sauvé Azərbaycan l'Azerbaïdjan necə xilas exactement? etdi? Bəli. Il a sauvé l'Azerbaïdjan parce que Azərbaycanı il bəli s'est xilas trouvé etdi. au moment de Çünki l'effondrement de l'Union soviétique Sovet avec une très İttifaqının grande dağılmasından expérience sonra bu à la fois ittifakda de l'Union Heydər Əliyevin soviétique həm böyük et təcrübəsi également vardı. le fait d'avoir des racines en Və Azerbaïdjan Azərbaycan köklü bir şəxs idi. et quand Və bu da le ona chaos kömək etdi. Və s'est instauré xaos yarandığı en zaman Azerbaïdjan Azərbaycanda en 1991, 1991-ci ildə mən danışıram. la première chose qu'il a faite, Etdiyi ilk şey, əməl, ça a été de rétablir l'ordre. Ça n'a pas été facile. asayişi Ça n'a bərpa pas été etmək facile. oldu onun prioriteti. Bu asan bir şey Mais değildi o zamanlar. même son prédécesseur Alcibey a été Hatta ondan obligé önceki prezident Elçibəy de də rappeler à Bakou parce que onu il ne Bakıya pouvait dəvət pas etdi, gérer la çünki özü situation. vəziyyəti idarə edə Et donc, bilmirdi. Və beləcə, Heydar Aliyev est cənab celui Heydər Əliyev qui a redonné la stabilité Azərbaycana à stabilliyi l'Azerbaïdjan bəxş dans edən le şəxs cadre de oldu. l'indépendance. Müstəqillik Et ça, c'est çərçivəsində très mənbəsində. Bu da important. çox önəmli bir faktordur. Et donc, l'Azerbaïdjan Və vit beləcə aujourd'hui Azərbaycan sur l'héritage politique, spirituel de Heydər Heydar Aliyev, Əliyevin Monsieur siyasi və l'Ambassadeur. mənəvi irsi üzərində Très bref, s'il vous qurulmuştur. Cənab Səfiyyə, plaît. çox kısaca Vous pleurez cevabınızı toujours, istəyəcəm. Hər zaman même maintenant, ağlayırsınız. Hatta indi də quand vous parlez gözləriniz sur lui. yaşarır. Siz Pourquoi? Heydər Əliyev'den Une danışarken fois niyə belə entre nous, olur? vous m'avez dit qu'il Hatta était comme bir un frère. ara özümüz danışanda demiştik ki, mənim için bir qardaş idi. Oui, Bəli. c'était oui, un peu comme un père. Hatta C'était atadır, quelqu'un ata de kimi idi mənim için dont j'avais deyərdim. senti Çünki mən onunla la danışarkən sensibilité nə qədər həssas olduğunu hiss etmişdim. et nous avions des rapports de confiance. İnama əsaslanan bizim Il est, təmaslarımız et, olmuşdu hər zaman. et donc nous avions des rapports Və bu personnels münasibətlər şəxsi qu'il faut que münasibətlər idi chaque və bunun fois après sayəsində avoir fini mən mon onunla mandat en Azerbaïdjan, Azərbaycanda je l'ai səfir kimi revu fəaliyyətimi passer par Paris bitirdikdən quand il venait sonra à Paris Parisə pour des gəldiyi zaman, négociations. danışıqlar üçün Parisə gəldiyi zaman mən onunla Et donc görüşürdüm. il est
Pour moi, Bəli. c'est un personnage Mən üçün qui a compté beaucoup Cənab Heydər Əliyev dans ma çox vie à cette həyatımda époque-là. böyük önəm Et daşımış bir insan olub o zamanlar. Bugün belə mən bunu düşünürəm, onun haqqında tez-tez düşünürəm. Sadəcə mən değil, mən dünən böyük kızımla danışdım. O da Cənab Prezidenti tanımışdı. Və Cənab Prezident ona çox gözəl davranmışdı. Cənab Səfir, təşəkkür edirəm. Təşəkkür edirəm ki, bizim dəvətimizi qəbul etdiniz və çox səmimi cavablar verdiniz. Çox sağ olun. Görüşərik.